Azərbaycan Dünya İqtisadi Forumunun rəqabət qabiliyyətli reytingində 2 pillə irəliləyərək 35-ci yeri tutub. 2017-2018-ci illər üzrə yenilənmiş hesabata əsasən dünyanın ən mötəbər reytingində Azərbaycan dünya ölkələrinin hər 4-dən 3-ünü geridə qoyaraq NDB-də lider olub. Bu isə ölkədə aparılan iqtisadi islahatların nəticəsi hesab olunur. 2017-2018 qlobal rəqabətlilik hesabatında Azərbaycanın mövqeyi 12 indikatordan 9-u üzrə yaxşılaşıb. Ən böyük irəliləyiş biznesin mürəkkəbliyi üzrə qeydə alınıb. Belə ki, Azərbaycan bu indikator üzrə 20 pillə irəliləyib. Ölkəmiz əmək bazarının effektivliyi indeksi üzrə 17-ci, məhsul bazarlarının effektivliyi indeksi üzrə 31-ci olub. Ən çox yaxşılaşan indikatorumuz isə biznesin mürəkkəbliyi indeksidir. Bu indikator üzrə Azərbaycan 20 pillə irəliləmişdi. 9 indikatordan ən yaxşı vəziyyətdə olan əmək bazarının tənzimlənməsi indikatoru dünyanın 140 ölkəsi arasında 17-ci yerdədir. Azərbaycan eyni zamanda institutlar və innovasiyalar üzrə 2 ayrı-ayrı indikator üzrə də dünyanın 33 ölkəsi, ilk 33 ölkəsi arasındadır və 33-cü yerdə qərarlaşır. Eyni zamanda infrastruktur indikatoru üzrə Azərbaycan 51-ci yerdə qərarlaşmışdı. Yalnız 2 indikator, makroiqtisadi mühit və texnoloji hazırlıq üzrə geriləmə olub. Xarici şokların təsirinə baxmayaraq, makroiqtisadi mühit kateqoriyası altında hökumətin büdcə balansı göstəricisinə görə Azərbaycan 140 ölkə arasında 37-ci olub. Makroiqtisadi mühit indikatoru üzrə bir sıra elementlərdə Azərbaycanın mövqeyi daha yaxşıdır. Məsələn, hökumətin borcu və yaxud da ki, büdcənin balanslı olması kimi göstəricilərdə, sabitlik göstəricilərində Azərbaycan mövqelərini qoruyub saxlamışdır. Yalnız inflyasiyanın göstəricisinin hesabına deməli, makroiqtisadi mühit göstəricisində geriləmə qeydə olmuşdur. Amma bütövlükdə dediyim kimi, 12 indikatorun 9-unda irəliləyiş var, 2-sində geriləmə var, 1-də isə vəziyyət dəyişməmişdir. Və nəticə etibarilə də bu Azərbaycanın ümumilikdə 2 pillə irəliləməsini gətirib çıxarmışdır. Dünyanın ən mötəbər reytingində Azərbaycan dünya ölkələrinin hər 4-dündən 3-ünü geridə qoyaraq MDB-də liderliyini qoruyub. Hətta G20-yə daxil olan İtaliya, Rusiya, İndoneziya, Hindistan, Türkiyə, Cənubi Afrika kimi ölkələr də iqtisadiyyatın rəqabət qabiliyyətliyi indeksinə görə Azərbaycandan geridə qalır. Qlobal rəqabət qabiliyyəti reytingində Rusiya 38-ci, Qazaxıstan 57-ci, Gürcüstan 67-ci, Ermənistan isə 73-cü sırada yer alıb. Mütəxəssislər düşünür ki, bu yüksək göstərici ölkədə aparılan uğurlu iqtisadi islahatların nəticəsidir. Azərbaycanın qlobal rəqabət qabiliyyətli hesabatında 2 pillə irəliləməsi bilavasitə Azərbaycanda cənab prezident İlham Əliyev tərəfindən həyata keçirilən iqtisadi islahatlar kursunun kompleks, sistemli xarakter daşımasından birbaşa bağlıdır. Çünki hələ 2016-cı ilin iyul ayının 13-də Azərbaycanın beynəlxalq reytinglərdə mövqelərinin yaxşılaşdırılması və biznes mühitinin təkmilləşdirilməsinə bağlı cənab prezidentin fərmanı olmuş və müvafiq hökumət komissiyası yaradılmışdır ki, həmin hökumət komissiyası bilavasitə tədbirlər planı çərçivəsində bir sıra biznes islahatlarının həyata keçirilməsinə nail olmuşdur. Qeyd edək ki, 2017-2018 qlobal rəqabətlilik hesabatında Azərbaycanın 2 pillə irəliləməsi göstərir ki, digər mötəbər reytinglərdə də ölkəmizin mövqeləri daha da güclənəcək. Aysel Fərziyeva, Rahim Mustafayev, Lider TV.